Sahibsiz itlər məktəbliyə hücum edib. Yaxınlıqdakı sakinlər uşağın köməyinə çatmasaydılar, vəziyyət daha acınacaqlı ola bilərdi. Məktəblinin anası da daxil olmaqla Zaqatala şəhər sakinləri sahibsiz itlərin şəhərin mərkəzində sürü halında gəzməsindən narahatdırlar. Onların dediyinə görə Zaqatalanın mərkəzində səhər saatlarında və hava qaraldıqdan sonra sahibsiz itlər daha da aktivləşir. Məktəbə gedəndə nə qabağımda 10-15 dənə it hürə-hürə üstümə qaçmağa başladılar. Sunka ağırlıq olub, sunka yerə düşdü. Mən də ayağım asfalta sürünçüb yıxıldım. İtlər sunkanı aranda kənardakı sakinlər gəldi, itlər qovdu. Oradakı bir iki dənə maşınlar var idi. Maşınların birisi gəldi, qabağımda dayandı ki, itlər gəlməsin üstümə. Sakinlər deyirlər ki, küçə itlərinin insanlara hücum çəkməsi Zaqatalada ilk hal deyil. Oğlumu məktəbə yola saldım. Bir 5 dəqiqə keçmədi ki, mənə zəng gəldi ki, oğlunuzu itlər hücum edib, gəlin. Getdim, gördüm ki, oğlum çox pis vəziyyətdədir. Oradakı qızlar da çox sağ olsunlar ki, ilk yardımlarını eləmişdilər. Mən oradan götürüb uşağımı getdim xəstəxanaya. Xəstəxanada da ilk yardımını elədilər, iğnəsini vurdular. Gətirdim, gəldim evə uşağıma. Bir dəfə də olub, bu ucu olub, buna ikincidir. Bu it problemi qutarmır. Hara baxsan it. Dərhal xəstəxanaya çatdırılan şagirdə ilkin tibbi yardım göstərilib. Quduzluq əleyhinə vaksin vurularaq ambulator müalicə üçün evə buraxılıb. Hazırda azyaşlının vəziyyəti nəzarətdə saxlanılır. Ruslan Abdulov, Əli Cəfərov, Xəzər Xəbər.